Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Mirzəyev Elmar Elçinoğlunun odlu silahdan açılan ateş nəticəsində aldığı güllə yarasından vəfat etməsi faktını təsdiq edirik. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir.